Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 109-u açırsınız. Bu dərsimizdə bir dəyişənli xətti tənlik mövzusunu keçəcəyik. Bir dəyişənli xətti tənlik nədir? Gəlin dərsimizin izahına burada olan fəaliyyət bölməsindəki tapşırığı yerinə yetirməklə başlayaq. Baxın, birincidə nə yazır? Yazır ki, 6x çıx 12 bərabərdir. 18x üstə 4 tənliyində bərabərliyin hər tərəfinə 12 əlavə edin. Edək. Baxın, tənlik necədir? 6x çıx 12 bərabərdir. 18 üstə gələk 4x düzdür. Tənliyimiz bu cürdür. Deyir ki, tənliyin hər tərəfinə, yəni həm sol tərəfinə, həm də sağ tərəfinə 12 ədədini əlavə edin. Deməli, baxın, tənliyin sol tərəfi nədir? 6x çıx 12, düzdür. Həmin bu sol tərəfin üzərinə 12-ni əlavə etdim. Bəs sağ tərəf nədir? 18 üstə gələk 4x. Mən sol tərəfə bir ədəd əlavə etmişəmsə, sol tərəfə özümdən bir ədəd əlavə etmişəmsə, təbii ki, sağ tərəfə də həmin ədədi əlavə etməliyəm. Düzdür, məsələn, deyirəm ki, 5 bərabərdir 5. Əla, 5 5-ə bərabərdir da. Amma deyirəm ki, mən sol tərəfin üzərinə 1 əlavə edirəm, sağ tərəfin də üzərinə 1 əlavə edirəm. Onda nə olacaq? 5 üstə 1, 6 bərabərdir 5 üstə 1, 6. 6 da 6-ya bərabərdir. Yəni, bərabərlik pozuldu burada. Yox, bərabərlik necə varsa yerdə qalır da 5 5-ə bərabərdir, 6 da 6-ya bərabərdir. Amma mən 5-in üzərinə 1 gəlsəm, yəni sol tərəfin üzərinə 1 gəlib sağ tərəfin üzərinə gəlməsəm, onda görün nə olacaq? 5 üstə 1, 6 bərabərdir 5. Görürsünüz, bərabərlik burada pozulur. Ona görə biz tənliyin bir tərəfinə özümüzdən bir ədəd əlavə etmişiksə və yaxud da çıxmışıqsa, təbii ki, sağ tərəfə də, yəni bir tərəfinə hər hansı bir ədəd əlavə etmişik və yaxud da çıxmışıqsa, digər tərəfə də həmin ədədi əlavə edib və yaxud da çıxmaq lazımdır. İndi burada da tənliyin bir tərəfinə 12 əlavə etdiksə, digər tərəfinə də 12-ni əlavə etməliyik. Bizə deyirdi ki, sadəcə hər tərəfinə 12 əlavə edin. Etdik. İkincidə nə deyir? Deyir ki, hansı bərabərliyi aldınız? Hansı bərabərliyi aldıq? Hesablayaq. 6x, baxın, mənfi 12 ilə müsbət 12-nin cəmi 0 edir. 6x bərabərdir. 18 ilə 12-nin cəmi 30, üstə gələk 4x nə etdim? Hər iki tərəfdən oxşar hədləri islah etdim. Hansı bərabərliyi aldınız? 6x bərabərdir 30 üstə gələk 4x bərabərliyini aldıq. Deyir, alınan bərabərliyin hər tərəfindən 4x bir hədlisini çıxın. Aha, baxın, sağ tərəf nədir? Sol tərəf nədir? 6x. Hər tərəfdən çıxmalıyam 4x-ı. Sol tərəfdən çıxdım 4x-ı. Əla. Nə edirəm? Sağ tərəfdən də çıxmalıyam da. Sağ tərəf nədir? 30 üstə gələk 4x. Mən indi sağ tərəfdən də 4x-ı çıxdım. Baxın, sol tərəf 6x idi, 4x çıxdım soldan. Sağ tərəf 30 üstə 4x-ı. Sağdan da 4x-ı çıxdım. Üçüncüdə deyir ki, növbəti bərabərlikdən x-i təyin edin. Hansı bərabərliyi aldıq ümumiyyətlə? 6 dənə x-dan 4 dənəsini çıxsam, 2 dənə x bərabərdir. Müsbət 4x ilə mənfi 4x-in cəmi 0 edir. 2x bərabərdir nəyə? 30-a. İndi biz adi standart bir tənlik aldıq da, düzdür. Deyir ki, dördüncüsündə, yox, üçüncüsündə, üçüncüsünü etmədi yaxı. Üçüncüdə deyir ki, növbəti bərabərlikdən x-i təyin edin. X-i təyin edək. 2x bərabərdir 30-a. Vuruq, hasil. X burada məçhul vuruqdur. Məçhul vuruğu tapmaq üçün hasili digər vuruğa, yəni məlum vuruğa bölürük. 30-u 2-yə böldükdə cavab nə edir? 15 edir. Nə etdik? Bu verilən tənliyi sadələşdirməklə həll edib x-i tapdıq. X bərabərdir 15. İndi burada deyir ki, dördüncüsündə.
Deyir ki, bu tərliyin həllini başqa necə yerinə yetirmək olar? Bir hədliləri bərabərliyin eyni tərəfinə keçirtdikdə, bir hədlinin qarşısındakı işarə necə dəyişər? Cavabınızı izah edin. Başqa cür necə yerinə yetirmək olardı? Təbii ki, biz bunu bilirik də necə yerinə yetirmək olar başqa cür. 6x çıx 12 bərabərdir 18 üstə gələk 4x tənliyini başqa cür necə yerinə yetirə bilərik? Təbii ki, məlumları bir tərəfə, məçhulları bir tərəfə yığmaqla. Bu zamandakı elə bir ədədləri qarşıya keçirdirik də. Məçhulları bir tərəfə yığmaq üçün, məlumları da bir tərəfə yığmaq üçün sağdan sola və yaxud da soldan sağa ədədlər keçirəcəyik. Düzdür, bu zamandakı qarşıya keçəndə işarə əksinə dəyişilir də. Biz bunu bilirik. Məsələn, bərabərliyi saxladım. Gəl məçhulları sola yığaq, məlumları sağa yığaq. İndi burada solda elə 6x var məçhul olan. Onda bu olduğu yerində qalsın. Sağda olan məçhul 4x-ı keçirdək sola. 4x özü nədir? Müsbət. Sola keçəndə olacaq əksi, yəni mənfi 4x. Düzdür. Sağda elə 18 var olduğu kimi qalır. Mənfi 12-ni də keçirdirəm sağa. 12 mənfidir. Qarşıya keçəndə olacaq nə? Müsbət. Düzdür. 6 dənə x-dən 4 dənə x-i çıxıram. 2 dənə x bərabərdir. 18 ilə 12-nin cəmi edəcək 30. Buradan da x bərabərdir. 30 bölək 2. Yəni 15. Baxın, hər iki halda x bərabərdir nə aldıq? 15 aldıq. Yəni bu yolla da tənliyi həll edə bilərik. Bu yolla da həll edə bilərik. Bu onsuz da asandır. Yəni asandır dediyim əslində bu da asandır ya. Bəlkə bu ondan da asandır. Sadəcə deməyim odur ki, bunu onsuz da biz bilirik əvvəlcədən. Sağa sola keçitməyi. Buna aid də tapşırıqları işləyəndə bu yolla da işləyəcək ki, bunu da yaxşı bilək. İndi baxın. Burada biz nə etdik? Burada biz tənliyi sadələşdirdik. Məsələn, burada sağ və sol tərəflərin üzərinə müəyyən ədədləri əlavə edib çıxmaqla sadələşdirib 2x bərabərdir 30 tənliyini aldıq. Yəni, bu cür tənlikdən də x-i tapmaq rahatdır da, bu heç. Sonra bu birisindən də sağa sola keçirtməklə biz 2x bərabərdir 30 tənliyini aldıq. Baxın, 2x bərabərdir 30 şəklində olan tənliklərə bir dəyişənli standart xətti tənlik deyilir. Yazıram buradan. Deməli, bir dəyişənli. Baxın, bir dəyişənli nəyə görədir? Burada dəyişən nədir? X. Bir dənə dəyişən var. Burada Y görürsünüz, Z görürsünüz. Yəni, başqa bir dəyişən görürsünüz? Yox. Bir dənə dəyişən var. X. Bir dənə dəyişən var. X. Ona görə bir dəyişənli standart xətti tənlik. Bir dəyişənli standart xətti tənlik. Baxın, məsələn, başqa bir nümunə nə yaza bilərik? Biz 2x bərabər 30 aldıq. Məsələn, 5x bərabərdir 20. 6x bərabərdir 17. Mənfi 5 yazdıqda, mənfi 3x bərabərdir 115, məsəl üçün. Mənfi 2-də 1x bərabərdir 5-də 3 məsəl üçün də indi və s. Bu siyahını artırmaq olar da bu şəkildə, yəni ümumiləşdirsək, A vuraq x bərabərdir B şəklində olan tənliyə bir dəyişənli standart xətti tənlik deyilir və burada A sıfırdan fərqlidir. Baxın, nəyə görə bir dəyişənli oldu? Çünki bir dənə dəyişəni var. Bir dənə dəyişən var. Bu ABD ki,
Məsələn, A-nın B-nin yerində ədədlər olacaq da tənlik veriləndə bizə. Ona görə, yəni burada çaşıb demin ki, hə, burada da A var, burada da B var, X var. 3 dənə dəyişən oldu ki, 3 dənə dəyişən oldu ki, məçhul oldu ki, yox, burada A və B dəyişən sayılmır. A və B-nin yerində ədədlər olacaq da tənliklərdə. Məsələn, baxın, buradakı tənliklərdir. İndi burada standart deyil. Bunlar necə tənliklərdir, onu da indi keçəcəyik. Məsələn, burada göstərdiyim nümunəyə baxım da 5 A-dır, 20 B-dir. Görürsüz, bir ədəddir. 6 A'nın yerində 17 B'nin yerində olan ədəd, mənfi 3 A'nın 115 B'nin yerində olan ədəddir və s. Burada dəyişən X'dir. Biz X'i tapırıq burada. Bir dənə dəyişən var, o da X'dir. Bir dəyişənli standart xətti tənlik. Baxın, belə deyim, bəs bizə əvvəlcə verilən tənlik. Baxın, bu tənlik. Bəs bu tənliyə nə deyilir? Bəs bu da mı bir dəyişənli standart xətti tənlikdir? Baxın, bu cür tənliklərə ümumiyyətlə, yəni adi xətti tənlik deyilir. Xətti tənliklər bunlardır. Baxın, bu xətti tənlikdir, bir dəyişənli xətti tənlik. Amma ki, biz bunun üzərində çevrilmələr apardıqda, məsələn, burada eyni ədədlər əlavə edib çıxdıq, burada məçhulları, məlumları o tərəfə, bu tərəfə keçirdik, gətirib 2x bərabərdir 30, yəni standart xətti tənliyi aldıq. Düzdür, əvvəlcə verilən tənliyin üzərində çevrilmələr aparmaqla biz onu standart xətti tənliyə gətirdik. Həmin bu əvvəldə verilən bu tənlik xətti tənlikdir. Adi xətti tənlikdir. Biz bunun üzərində çevrilmə aparmaqla bu şəklə gətirdiyi, yəni 2x bərabərdir 30, bu standart xətti tənlikdir. Baxın, bu xətti tənlikdir, bu isə standart xətti tənlikdir. Məsələn, başqa bir nümunələr yazsam, biraz buranı böyüdüm. Məsələn, baxın. Xətti tənlik. Məsələn, deyirəm ki, 3x üstə gələk 15 bərabərdir 6x bərabərdir 18. Məsələn, yox, bircə dəqiqə, çıxaq 18. Hə, baxın, bu şəkildə. Bu cür tənlik xətti tənlikdir. Çünki biz bunu, yəni burada ax bərabər 5 şəklində deyil də, biz bunun üzərində yalnız çevrilmə aparmaqla ax bərabər 5 şəklində gətirə bilərik. Necə? Məsələn, məlumları, məçhulları bir tərəfə yığaq. Məsələn, 3x soldadır, 6x-i sola gətirir olsun əksi, mənfi 6x, mənfi 18 sağdadır, 15-i də sağa keçirdirəm olur əksi, mənfi 15, 3-dən 6 çıxanda mənfi 3x bərabərdir. Mənfi 18 ilə mənfi 15-in də cəmi mənfi 5 üstə 8, 13, 1 yadda. Deməli, 33x də bərabərdir. Mənfi 33 bölək, mənfi 3, müsbət 11. Baxın, bu tənlik xətti tənlikdir. Biz xətti tənlikdə məlumları, məçhulları bir tərəfə yığdıq, yəni üzərində çevrilmə apardıq. Nə aldıq? Mənfi 3 bərabərdir, mənfi 33. Bu artıq necə tənlikdir? Bu cür tənlikdir. Ax bərabərdir 5 şəklində olan tənlikdir. A mənfi 3-dür, B mənfi 33-dür. Bu cür tənlik bir dəyişənli standart xətti tənlikdir. Amma bizə əvvəlcə bir dəyişənli standart xətti tənlik şəklində verilməmişdi də, biz tənliyin üzərində çevrilmə aparmaqla, yəni məlumları, məçhulları bir tərəfə yığmaqla biz bunu bu şəkildə gətirdik. Onda əvvəlcə verilən bu tənlik xətti tənlikdir. Yəni, qısaca belə deyirik, verilən tənlik üzərində çevrilmələr aparmaqla, eynilik çevrilməsi aparmaqla standart xətti tənlik alırıqsa, həmin tənlik xətti tənlikdir. Yəni, eynilik çevrilmələri nəticəsində standart xətti tənliyə gətirilə bilən tənliyə deyəcəyik xətti tənlik. Yaxşı, aha. Artıq bildik də standart xətti tənlik nədir, adi xətti tənlik nədir. Bunları bildik. Bir dəyişənli standart xətti tənlik bu şəkildə olan tənlikdir. Bu cür tənliklər də, yəni bu cür verildikdə biz onun üzərində yalnız çevrilmə aparmaqla standart xətti tənliyə gətiriliksə, onda əvvəlcə verilən tənlik adi xətti tənlikdir.
Aha, belə. İndi buradan dərsimizi oxuyacağıq. Bir şeyi izah etmək istəyirəm. Biz burada, məsələn, bizə tənlik verildi. Burada, bircə dəqiqə. Bizə bu cür tənlik verildi. İndi mən özümdən yazdım da bu nümunəni. Necə həll etdik bunu? Məçhulları, məlumları eyni tərəfə yığmaqla. Biz onsuz da bu həll qaydasını bilirdik də. İndi burada yuxarıda fəaliyyət bölməsində etdiyimizi deyirəm də. Burada hər iki tərəf üzərində 12 əlavə etdik. Sonra hər tərəfdən mənfi, yəni hər tərəfdən 4x çıxdıq. Bunları nəyə görə etdik? Gəlin, eyni qayda ilə bu tənliyi də həll edək. Tənliyimiz necədir? 3x üstə gələk 15 bərabərdir 6x çıxaq 18. Mən bu tənliyi üzərində çevrilmə aparıb, ax bərabərdir 5 şəklinə gətirəcəm. Düzdür. Deməli, mən istəyirəm ki, solda ax olsun. Yəni, solda ancaq məçhul olsun. Yəni, məsələn, baxın, burada solda nə var? 3x plus 15 var. Mən istəyirəm ki, 15 olmasın, ancaq 3x olsun. Bunun üçün mən indi soldan 15-i çıxa bilərəm də, düzdür. Mən soldan 15-i yoxa çıxartmaq üçün gərək soldan 15-i çıxam. Amma ki, mən soldan 15 çıxmışamsa, sağdan da çıxmalıyam da 15-i. Mən soldan çıxdımsa, sağdan da çıxmalıyam ki, bayaq dedi axı, bərabərliyin bir tərəfindən bir ədədə çıxmışam və yaxud da əlavə etmişəmsə, digər tərəfindən də çıxıb və yaxud da əlavə etməliyəm ki, bərabərlik pozulmasın. İndi buradan 15-i yoxa çıxartmaq üçün 15-i çıxdım buradan. Amma sağdan da çıxmalıyam da, aydındır ki. İndi gəlin görək nə aldı? Oxşar hədləri islah edək. Müsbət 15 ilə mənfi 15-in cəmi 0 edir. Sağda 6x, mənfi 18 ilə mənfi 15-in cəmi edəcək. Mənfi 33. Düzdür. İndi tənliyimizə baxırıq. Bu tənliyimiz ax bərabərdir 5 şəklinə gəldi. Yox. Solda düzdür, ancaq ax var, yəni məçhul var. Amma sağda, istəyirəm ki, sağda ancaq məlum olsun. Amma sağda nə var? 6x var, məçhul olan 6x var. Mən istəyirəm ki, onu da yoxa çıxardım. Bəs necə edəcəm? 3x bərabərdir 6x çıxaq 33-də bu düzdür. Onda mən sağdan da nə edəcəm? 6x-ı çıxacam ki, 6x olmasın burada. Amma təbii ki, sağdan 6x çıxmışamsa, soldan da 6x-ı çıxmalıyam. İndi nə aldıq? 3x-dan 6x çıxanda mənfi 3x bərabərdir. Müsbət 6x ilə mənfi 6x-ın cəmi 0 edir. Nə qalır? Mənfi 33. Baxın, bayaq aldığımız şəklə gətirdik. Bu artıq bir dəyişənli standart xətti tənlikdir. X bərabərdir. Mənfi 33-ü mənfi 3-ə böləndə cavab nədir? 11 edir. Yəni, artıq sizə tənliklər verildikdə, ürəyiniz hansı yoldan istəyirsə o cür həll edin. Ya istəyirsiniz məlumları, məçhulları bir tərəfə yığın, ya da istəyirsiniz bu yoldan gedin. Hər ikisi asandır. Yəni, mənə görə hər ikisi də asandır, rahatdır. İndi siz hansını istəyirsiniz, o yoldan gedin. İndi baxın, gəlin bir dənə də nümunə yazaq. Ondan sonra keçək dərsimizi kitabdan oxuyaq. Ondan sonra da mövzuya aid olan tapşırıqlara keçək. Məsələn, bir dənə də tənlik yazıram buradan. Məsələn, 18x çıx 15 bərabərdir 12x çıxaq ya da üstə gələk 3. Bu xətti tənlikdir, düzdür? Xətti tənlikdir. İndi biz bu xətti tənliyi standart xətti tənliyə gətirməliyik. Yəni, bu standart xətti tənliyə gətiriləcək daha, ona görə bu xətti tənlikdir. İndi baxın. Mən dedim ki, istəyirəm ki, solda ancaq məçhul olsun. İndi solda nə var? 18x çıx 15 var. Solda mənfi 15 var. Deməli, mən soldakı mənfi 15-in gərək üzərinə 15 əlavə edim ki, mənfi 15 ilə müsbət 15-in cəmi 0 etsin. Artıq solda məlum bir hədd qalmasın da, ancaq məçhul olsun. Aha, əlavə etdim. Bu mənfi 15-in olmaması üçün 15 əlavə etdim. 15 əlavə etmişəmsə, sola
Aydındır ki, sağa da 15 əlavə etməliyəm. Düzdür, əlavə etdim. 18x mənfi 15 ilə müsbət 15-in cəmi 0 edir, bərabərdir. 12x, 3 ilə də 15-in cəmi nə edəcək 18? Aha, əla, solda məçhul oldu, ancaq məçhul oldu. Amma sağda ancaq məlum olmalıdır axı. Sağda nə var? 12x var, mən istəmirəm axı bu 12x burada olsun. Nə etməliyəm? Bircə dəqiqə. Hə, nə etməliyəm? 12x-ı çıxmalıyam da. Çıxdım. Təbii ki, sağdan 12x çıxmışamsa, soldan da 12x-ı çıxacam. 18x-dan 12x çıxanda 6x bərabərdir. Müsbət 12x-da mənfi 12x-ın cəmi 0 edəcək. Nə qalacaq? 18. X da bərabərdir. 18 bölə 6, yəni 3. Baxın, 6x bərabərdir 18 bir dəyişənli standart xətti tənlikdir. Biz hansı tənliyi bir dəyişənli standart xətti tənliyə gətirdik? Bu tənlik deməli, bu tənlik necə tənlikdir? Xətti tənlikdir. Belə, gördüyünüz kimi dərsimiz çox asandı, çox rahatdı. İndi burada, gəlin burada qaydaları oxuyaq. Bunun üçün gəlin bu yazdıqlarımı təmizləyim. Dərsimizi kitabdan da oxumalıyıq da. Kitabdan da oxuyaq ki, ondan sonra sərbəst şəkildə kitabı oxuyanda, qaydaları oxuyanda sizə qaranlıq heç nə qalmasın. Təbii ki, ola bilər ki, mənim də nəsə yadımdan çıxsın dərsin izahında, amma kitaba baxanda yadıma düşəcək. Baxın, yazır ki, 6x bərabər... yox, özür istəyirəm, 6x yox, ax. Hə. Ax bərabərdir 5 şəklində verilmiş tənliyə bir dəyişənli standart xətti tənlik deyilir. A, bildik. Ax bərabərdir 5 şəklində verilmiş tənliyə bir dəyişənli, çünki bir dənə dəyişən var, o da x-dir, standart... X-i tapmaq üçün B-ni A-ya böləcəm. Daha aydındır ki, standart xətti tənlik deyilir. Burada A fərqlidir sıfırdan. Burada A fərqlidir sıfırdan. Aha, bildik. İndi A sıfır olanda, B sıfır olanda bunlar, yəni A sıfır olanda, B sıfır olanda bu cür hallara baxacaq indi. Hələ ki, A sıfırdan fərqlidir. Aha, deyir ki, bu tənliyin kökü x bərabərdir b bölək a olur. Aydındır da, vuruq-vuruq hasil deyil. X burada məçhul vuruqdur. Məçhul vuruğu tapmaq üçün hasili, hasil nədir? B. Hasili bölürəm məlum vuruğa. Məlum vuruq nədir? A. X-i tapmaq üçün b-ni a-ya böləcəm də. Aydındır ki. Aha. Sonra, burada deyir ki, tənliyin hər iki tərəfinə eyni ifadəni əlavə etmək və ya çıxmaq olar. Bayaq dediyimiz kimi, tənlikləri həll edəndə nə edirdik? Tənliyin hər tərəfinə eyni bir ədədi əlavə edirdik və yaxud da çıxırdıq. Dedik ki, bir tərəfinə əlavə edib, bir tərəfindən əlavə etməmək olmaz. Bir tərəfinə əlavə etmişəmsə özümdən hər hansı bir ədəd, o biri tərəfinə də əlavə etməliyəm. Bir tərəfindən hər hansı bir ədəd çıxmışamsa, o biri tərəfindən də çıxmalıyam. Əla, bunu başa düşdük. İkincidə deyir ki, tənliyin hər iki tərəfini sıfırdan fərqli hər hansı bir ədədə vurmaq və ya bölmək olar. İndi gəlin sizə bunu izah edim. Məsələn, deyirəm ki, 5 bərabərdir 5. Bayaqki kimi əvvəlcə sadə bir misal üzərində izah edəcəm. 5 bərabərdir 5. Düzdür. Mən deyirəm ki, 5-i 2-yə vururam. Baxın, solu 2-yə vurdumsa, sağı da 2-yə vurmalıyam. Onda nə olur? 5-i 2-yə vuranda 10, bərabərdir 5-i 2-yə vuranda 10. Aha, sonra deyirəm 5 bərabərdir 5. Mən solu 2-yə bölürəmsə, sağı da 2-yə bölməliyəm. Onda nə olur? 5-i 2-yə bölürəm 2 tam 10-da 5, 5-i 2-yə bölürəm 2 tam 10-da 5. Amma ki, məsələn, 5-i 2-yə vursam, belə deyim də, 5-i 2-yə vursam, amma sağı 2-yə vurmasam, onda olur 10 bərabərdir 5, bərabərlik pozulur. Məsələn, bir tərəfini 2-yə bölsəm, 5-i 2-yə böldüm, 2 tam 10-da 5 bərabərdir. O biri tərəfi bölməsəm, 2 tam 10-da 5 bərabərdir 5, bərabərlik pozulur. Ona görə tənliyin hər iki tərəfini
sıfırdan fərqli. Hər hansı bir ədədə vurmaq da olar, bölmək də olar. Amma bir tərəfi vurduqsa, o biri tərəfi də vurmalıyıq. Bir tərəfi böldüksə, o biri tərəfi də bölməliyik. Necə? Bayaq demədik, təliyin bir tərəfindən müəyyən bir ədəd əlavə etmişiksə, o biri tərəfə də əlavə etməliyik. Və yaxud da çıxmışıqsa, o biri tərəfdən də çıxmalıyıq. Burada da eyni şəkildə. Məsələn, bir nümunə göstərək. Məsələn, 5x üstə gələk 18 bərabərdir 2x deyirəm. Düzdür. Mən deyirəm ki, istəyirəm ki, sol tərəfdə nə olsun? Ancaq məçhul olsun da. Bunun üçün sol tərəfdən, sol tərəf nədir? 5x üstə gələk 18. Sol tərəfdən 18-i çıxıram ki, solda ancaq məçhul olsun. Amma sol tərəfdən çıxmışamsa, sağdan da çıxmalıyam da 18. Düzdür. 18 çıxdım hər iki tərəfdən. Aha, çıxdım nə oldu? 5x müsbət 18 ilə mənfi 18-in cəmi 0 bərabərdir. 2x çıxaq 18. İndi sağ tərəfdə məçhul var. Mən istəyirəm sağ tərəfdə məçhul olmasın. Məçhul ancaq solda olsun. Məlumdur, sağda olsun. İndi bu 2x burada artıqdır da. Mən istəyirəm hər iki tərəfdən 2x-ı çıxım. Yəni, sağdan 2x-ın olmasını istəmirəm. Bunun üçün sağdan 2x-ı çıxıram. Amma sağdan 2x-ı çıxıramsa, soldan da 2x-ı çıxmalıyam. 5x-dan 2x çıxanda 3x bərabərdir. Müsbət 2x ilə mənfi 2x-ın cəmi 0 edir. Bərabərdir nəyə? Mənfi 18-ə. İndi mən istəyirəm ki, ümumiyyətlə, solda ancaq x olsun. Baxın, solda ancaq x-in olmasını istəyirəmsə, burada artıq nə var? 3. Deməli, mən bunu 3-ə bölməliyəm, düzdür. 3x-i 3-ə bölməliyəm. 3x-i 3-ə böldükdə, solda nə qalacaq? 3-lər ixtisar gedib x qalacaq. Amma mən sol tərəfi 3-ə böldümsə, sağ tərəfi də, yəni mənfi 18-i də 3-ə bölməliyəm. Hər iki tərəfi eyni bir ədədə nə etdim? Böldüm. 3-lər ixtisar gedir. Nə qalır? X bərabərdir. Mənfi 18-i 3-ə böləndə cavab nə edir? Mənfi 6 edir. Bunu başqa cür. X bərabərdir. Mənfi 18 bölü 3, mənfi 6. Və yaxud da hər tərəfini 3-ə bölürəm. 3x 3-ə bölürəm. X mənfi 18-i 3-ə bölürəm. Mənfi 6. Yəni, bu sizə belə uzun görünə bilərik. Amma gələcəkdə şifahi. Yəni, mənfi 18 bölü 3 və yaxud da hər iki tərəfi eyni bir ədədi bölürəm. Aha, böldüm. Yəni, bunlar bizə lazım olacaq. Yəni, yadımızı saxlayırıq ki, tənliyin hər iki tərəfini eyni bir ədədə bölmək də olar, vurmaq da olar. Amma sıfırdan fərqli. Baxın, burada da yazıb, sıfırdan fərqli. Yaxşı, sıfırdan, məsələn, mən burada sıfıra bölə bilərdim. 3x-i sıfıra bölə bilərdim. Yox, bölə bilməzdim axı. Sıfıra bölmək olmur axı. Ona görə bölə bilməzdim. Yaxşı. İndi məsələn, gəlin eyni ədədə vurmağa baxaq. Məsələn, bir nümunə, elə bir nümunə yazım ki, nə yazım? Məsələn, 5-də 1x. Üstə gələk 12 bərabərdir 18, məsəl üçün. Mən istəyirəm ki, 12 burada olmasın. 12 olmasın, ancaq məçhul olsun. Onda. 5x üstə 12 sol tərəfdə. Buradan çıxıram 12-ni. Amma soldan 12 çıxdımsa, sağdan da 12-ni çıxmalıyam. Alınır ki, 5-də 1x müsbət 12-dən mənfi 12-nin cəmi 0, 18-dən 12 çıxanda 6. Düzdür. Mən indi istəyirəm ki, solda ancaq x olsun. Bunun üçün nəyə vurmalıyam və yaxud da bölmə? Bölə bilmərəm, vurmalıyam da. 5-də 1-i gələk mən 5-ə vururum ki, 5-lər ixtisar gedib 1 qalsın, 1-i də x-a vuranda x etsin. Düzdür. Amma mən nə etdim? 5-ə vurdum. 5-ə vurdumsa sol tərəfə, sağ tərəfi də 5-ə vurmalıyam. 6-nı 5-ə vuranda cavab nə edir? 30 edir. Tənliyin kökü nə imiş? 30 imiş. 5-də 1 30-a vuranda 6, 6-nın üzərinə 12 gələndə 18 edir. Aha. İndi baxın, mən burada tənlik necə idi? 5-də 1x bərabər 6 idi da. Mən burada hər iki tərəfi 0-a vursaydım nə olacaqdı? 5-də 1-i x-i vurdum 0-a. 6-nı da vurdum 0-a. Düzdür. Nə oldu? 0 bərabərdir 0. Kökün tapmadım axı, x-in qiymətini tapmadım axı. Düzdür, tapmadım da. 0 bərabər 0 o deməkdir ki, yəni onda hə, burada istədiyim ədədi yaza bilərəm, amma istədiyim ədədi yaza bilmərəm axı. Mən götürüb bura 2 yazım, hə. Və yaxud da 5 yazım. 5-də 1-i 5-ə vuranda 1, 1-in üzərinə 12 gələndə 18 elədi, yox. Ona görə deyirik ki,
Məsələn, burada 0 yazdıq, gördük, alabilmədik də x-ı. Bu birində də 0 yazdıq, yəni 0-a böldük. Deyirik ki, 0-a bölmə olmur da, ona görə 0-a bölə bilmirik. Burada da 0-a vuranda kökünü ala bilmirik. Onda deyirik ki, ona görə deyirik ki, 0-dan fərqli. Yaxşı, baxın, yadımızda saxlayırıq. Bu ikisini yadımızda saxlayırıq. Tənliyin hər iki tərəfinə eyni bir ədədi əlavə etmək də olar, çıxmaq da olar. Heç nə dəyişmir. Tənliyin hər iki tərəfini də sıfırdan fərqli hər hansı bir ədədə vurmaq da olar, bölmək də olar. Bu zamanda heç nə dəyişmir, amma sıfırdan fərqli. Yaxşı, bu ikisini yadımızda saxlayırıq. İndi keçirəm, gəlin aşağını təmizləyim. Keçəcəm aşağıları izah etməyə, ondan sonra da keçəcəyik tapşırıqlarımıza. Yazır ki, burada eynilik çevrilmələri ilə standart xətti tənliyə gətirilə bilən tənliyə xətti tənlik deyilir. Əla, bunu bildik. Məsələn, AX plus B bərabərdir. CX plus D xətti tənlikdir. Xətti tənlikdir. Nəyə görə? Çünki standart xətti tənliyə gətirilir. Gətirəyə baxın. AX, gəlin CX-i sola keçirdək. Olsun mənfi CX. D sağdadır, B-ni də sağa keçirdik. Olsun, mənfi D. Düz, mənfi B. Düzdür. İndi buradan X-i mötərizə xaricinə çıxartsam, mötərizənin daxilində qalır. A çıxaq C. Bərabərdir, D çıxaq B. Baxın, AX bərabərdir, B şəklində oldu, bəli. A-nın yerində A çıxaq C-dir. B-nin yerində də D çıxaq B-dir. Buna A deyirik, ümumi. Buna da B deyirik. İndi burada AB var. Başqa bir dəyişən də deyə bilərik. Da, məsələn, nə deyək? M deyək. A çıx C-yə M deyirəm. MX bərabərdir. D çıx B-yə də N deyirəm. MX bərabərdir N. Yəni, bu şəkildə də da bir dənə dəyişən var. Bu cür ve nə olsun A-nın yerində M-dir. Yəni, dəyişəndir da. Düzdür. Dəyişəndir deyim. Əslində, belə deyim də, yəni burada M ilə N-in yerində bizə qiymətlər verilir. Sadəcə X-in qiyməti verilmir. Yəni bu tənliyi biz standart xətti tənliyə gətirdik. Ona görə bu tənlik necə tənlikdir? Adi xətti tənlikdir. Aha. Sonra. İndi burada aşağıda hallar verilib. İndi həmin hallara baxacaq. Əsas baxın bunlardır. Diqqətlə qulaq asın. Deyir, standart xətti tənliyin həllinin varlıq şərtləri. Birinci şərt. Standart xətti tənliyimiz necədir? AX bərabərdir B. Düzdür. Əgər burada A sıfırdan fərqlidirsə, A sıfırdan fərqlidirsə, yadınızda əvvəldə də qeyd edəndə demişdim ki, A sıfırdan fərqli olmalıdır. Aha, A sıfırdan fərqlidirsə, necə olur? B bölək A. X bərabərdir B bölək A. Düzdür. B-ni A-ya böləndə cavab hər nə edəcəksə, tənliyimizin kökü olacaq B bölək A. Bir dənə tənliyimizin həlli olacaq. O da B bölək A. Bəs A sıfır olanda nə olur? AX bərabərdir B. Düzdür. A sıfır olanda İki dənə hal mümkündür. Ola bilər ki, B-də sıfır olsun. Ola bilər ki, B sıfırdan fərqli olsun. Əgər B sıfır olarsa, tənliyimiz olacaq nə? AX vuraq B, yəni sıfır vuraq X, bərabərdir B, yəni sıfır. X bərabərdir nəyə? Məsələn, baxın, sıfır vur X bərabərdir sıfır. Mən burada x-in yerini nə yaza bilərəm? 3 yaza bilərəm, 0-ı 3-ə vuranda 0 edir, yaza bilərəm. 5 yaza bilərəm, 0-ı 5-ə vuranda 0 edir. Mənfi 6 yaza bilərəm, 0-ı mənfi 6-ya vuranda 0 edir. Sonra, mənfi 1 tam 10'da 2 yaza bilərəm, 0-ı mənfi 1 tam 10'da 2-ya vuranda 0 edir. Bu siyahını artıra bilərəm, bəli, sonsuz sayda artıra bilərəm. Mən 0-ı nəyə vursam 0 edəcəyinə görə, burada tənliyin sonsuz sayda həlli var.
Amma bu halda, baxın nə alınır? A nədir? Sıfırdır. Sıfır vurak x. Bərabərdir. B nədir? Sıfırdan fərqli bir ədəd. Məsələn, yazıram 5. Mən sıfırı nəyə vurmalıyam ki 5 eləsin? Heç nəyə. Nətər olur ki sıfırı nəyəsə vurdum 5 elədi? Ola bilməz axı. Mən sıfırı nəyəsə vursam sıfır eləməlidir. 5 eləyə bilməz. Onda burada tənliyin kökü olur, həll olur. Yox, olmur. Burada x bərabərdir boş çoxluq. X-in elə bir qiyməti yoxdur ki, mən sıfırı həmin ədədə vurum, cavab 5 eləsin. Ola bilməz. Sıfırı nəyəsə vuranda mütləq sıfır eləməlidir. Amma burada yazılıb 5. 5 olmasın, 3 olsun, 2 olsun, 0-dan fərqli hər hansı bir ədəd olsun. 0-ı mən nəyə savursam 0 eləməlidir. 0-dan fərqli bir ədəd edə bilməz. Onda A 0-dan fərqli olanda tənliyimizin kökü B bölək A-dır. Düzdür. Yəni burada B 0 da ola bilər, 0-dan fərqli bir ədəd də ola bilər də. İndi təbii ki 0 olanda 0 bölək A cavab 0 eləcək. Tənliyin kökü x bərabər olacaq 0-a. 0-dan fərqli də olanda B bölək A. Yəni adi qayda ilə də A 0-dan fərqlidirsə x bərabərdir B bölək A. Olur tənliyimizin həlli. Əla. Amma A 0-a fərqli, özür istəyirəm. A 0-a bərabər olanda isə artıq 2 hal olur. Ola bilər ki B də 0 olsun. Ola bilər ki, B 0-dan fərqli olsun. Bəli, B 0 olduqda tənliyimizin sonsuz sayda həlli olur. Amma B 0-dan fərqli olanda tənliyimizin ümumiyyətlə həlli olmur. Yaxşı, baxın, bunları həmişə yadımızda saxlayırıq. Əzbərləmirik, ya sadəcə olaraq başa düşürük də. Artıq tənliklərdə də verilsə, alırıq ki, 0 vuraq, x bərabərdir 0. Bu cür alırıqsa, hə, deyirik ki, 0-ı nəyə vursaq 0 edəcəyinə görə tənliyimizin deməli sonsuz sayda həlli var. Amma bu birində 0 vuraq, x bərabər hər hansı bir ədəd olsa, burada deyirik ki, 0-ı nəyə vursaq 0 eləməlidir axı. 0-dan fərqli bir ədəd eləyə bilməz axı. Onda deyirik ki, hə, onda bu tənliyin kökü yoxdur. Yəni, həlli yoxdur. Boş çoxluqdur. Yaxşı, belə məntiqini başa düşərək bu şəkildə bunları yadımızda saxlayırıq. Yəni, tənliklərdə bunları mütləq nəzərə alırıq. Burada da baxın yazır, A 0-dan fərqli olanda yeganə x bərabərdir, B bölə A həlli var tənliyin. A 0-a bərabər olanda görsünüz, A 0 olanda B 0-dan fərqli halı var. Üçüncüdə də yazıb A 0-a bərabər olanda B bərabərdir 0 halı var. Hər ikisində A bərabər 0, B bərabərdir 0 olanda yazıb sonsuz sayda həlli var. A da 0 idi, B də 0 idi. A da 0 idi, B də 0 idi. Tənliyimizin dediyi sonsuz sayda həlli var. A 0, B 0-dan fərqli olanda həll yoxdur. X boş çoxluqdur. A 0, B 0-dan fərqli olanda X bərabərdir boş çoxluq. Belə, dərsimiz oldu bu qədər. Deməli, biz dərsimizdə nələr öyrəndik? Biz dedik ki, baxın, AX bərabərdir B şəklində olan tənlik standart, bir dəyişənli standart xətti tənlikdir. Çünki bir dəyişənli, çünki bir dənə dəyişən var. Və bir dəyişənli standart xətti tənliyə gətirilən tənliklərdə olur xətti tənlik. Və tənliyin, standart xətti tənliyin həllinin varlıq şərtləri 3 dənədir. A 0-dan fərqli olanda həllimiz B bölək A olur. A 0-a bərabər olanda B də 0-a bərabər olanda sonsuz sayda həll olacaq. A 0-a bərabər olub B 0-dan fərqli olanda həll olmayacaq. Bundan əlavə biz öyrəndik ki, tənliyin hər iki tərəfinə eyni bir ədədi əlavə etmək də olar, çıxmaq da olar. Tənliyin hər iki tərəfini 0-dan fərqli hər hansı bir ədədə vurmaq da olar, bölmək də olar. Amma yetər ki, hər iki tərəfini də həm vuraq, həm bölək. Yəni, hər iki tərəfini birini vurub, birini vurmamaq olmaz. Belə, dərsimiz bu qədərdir, sadədir gördüyünüz kimi. İndi keçək tapşırıqlara. Tapşırıqlarımız da hamısı rahatdır. Baxın, başlayaq birinci tapşırıqdan. Çalışma nömrə 1. Yazır ki, tənlikləri həll edin. A variantından başlayaq. Deməli, A variantında yazır ki, 13 çıx 100x bərabərdir 0. Mən mənfi 100x-i sağa keçirdirəm. Olacaq nə? Müsbət 100x, düzdür. Solda nə qalacaq? 13. Bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdirsəm, 13 bərabər 100x və yaxud da 100x bərabərdir 13. X-i tapsam, x bərabərdir nəyə? 13 bölək 100.
13'ü də 100'ə böləndə 100'də 2 dənə 0 var axı. Tamda da virgül sonda olur. Virgül 2 dənə sola gətirirəm. Olur nə? 0 tam %13. B variantını yazaq. Deməli A'nı yazdıq. İndi yazırıq B variantını. 7x çıx 4 bərabərdir. X çıxaq 16. Gəlin hər tərəfə 4 əlavə edək ki, buradakı mənfi 4 olmasın. 7x çıx 4'ün üzərinə 4 əlavə edirəm. X çıx 16'nın üzərinə 4 əlavə edirəm. Mənfi 4 ilə müsbət 4'ün cəmi 0 edir. Qalır 7x bərabərdir x. Mənfi 16'nın üzərinə 4 gəldikdə mənfi 12. Və hər tərəfdən x çıxsam, 7x'dan da x çıxıram. Nəyə görə x çıxıram? Buradakı x olmasın deyə. X çıx 12'dən də x çıxıram. Müsbət x ilə mənfi 12, mənfi x'ın cəmi 0 edəcək. 7x'dan bunun əmsalı 1 olduğundan 1 dənə x çıxsam, 6x bərabərdir. Mənfi 12. X da bərabərdir. Mənfi 12'ni 6'ya böləndə mənfi 2. Cavabımız mənfi 2 etdi. Yazaq C variantını. Deməli, C variantında 13 çıx 5x bərabərdir 8 çıx 2x. Düzdür. Baxın, gəl mənfi 5x'ı sağa keçirdək, 8'i də sola keçirdək. Solda onda 13 qalacaq, 8 sola keçəndə olacaq mənfi 8. Sağda mənfi 2x var, mənfi 5'i də sağa keçirsəm olacaq əksi, müsbət 5x. Düzdür. 13'dən 8 çıxdıqda cavab 5 edir, bərabərdir. 5'dən 2 çıxanda müsbət 5, mənfi 2 cavab nedir? 3, x. X da bərabərdir nəyə? 5 bölək 3. X da bərabərdir 1 tam 3'də 2. Yazaq indi növbəti Ç variantını. Fikir versiz, hər yolla işləyirik. O tərəfə, bu tərəfə aparmaqla da, keçirtməklə də, hər tərəfin üzərinə ədəd əlavə edib çıxmaqla da. Deməli, dördüncü də 4y üstə gələk 15 bərabərdir 6y üstə gələk 17. Gəlin 4y-i sağa keçirdək, 17-ni də sola keçirdək. Sağda nə var? 6y var. Düzdür. 4y-i də sağa keçirsəm, olacaq mənfi 4y. Əksi keçir də sola. Sonra solda, daha doğrusu sağa, qarşıya, yəni əksi keçir. Deməli, solda 15 var. 17-ni qarşıya keçirsəm, olacaq mənfi 17. 15-dən 17 çıxanda mənfi 2, 6y-dən 4y çıxanda 2y. Sağ və sol tərəflərin yerini dəyişdirsək, 2y bərabərdir mənfi 2, y bərabərdir mənfi 2 bölək 2, yəni mənfi 1. Y nə oldu? Mənfi 1 oldu. D variantını yazaq. Deməli, D variantında 5x üstə gələk, mötərizə daxilində 3x çıx 7 bərabərdir 9. Mötərizəni açıq. 5x, görsünüz, mötərizənin qarşısında heç nə yoxdur. Əslində, 1 vardı. Amma 1 nəyə vursaq, özü edir axı. Ona görə elə 3x çıx 7 bərabərdir 9. Baxın, 5x ilə 3x oxşar hədlərdir. Toplasam 8x çıx 7 bərabərdir 9. 8x, mənfi 7-ni qarşıya keçirdirəm. Olur müsbət 7. 8x bərabərdir 9 ilə 7-nin cəmi 16. X də bərabərdir 16 bölək 8, yəni 2. X bərabər oldu 2. Yazaq Y variantını. Deməli, Y variantında 3Y çıx, mötərizə daxilində 5 çıxaq Y bərabərdir 11. Deməli, 3Y mötərizə qarşısında mənfi var. Onda mötərizənin daxilindəki hər bir ədəd, hər bir hədd əks işarə ilə yazılacaq. 5 müsbətdir, qarşıdakı mənfiyə görə olacaq mənfi 5.
Y mənfidir. Qarşıdakı mənfiyə görə 2 dənə mənfi olacaq. Müsbət Y. Bərabərdir 11. 3 Y-lə bir dənə Y-in cəmi. Biri 3-dür, biri müsbət 1-dir. Əmsalı 3-dən 1-in cəmi 4 Y. Sonra burada mənfi 5 bərabərdir 11. 4 Y bərabərdir. 11 qalır öz yerində. Mənfi 5-i qarşıya keçirdəndə olacaq müsbət 5. 4 Y bərabərdir. 11 ilə 5-in cəmi 16. Y bərabərdir. 16 bölək 4. Yəni 4. Cavabımız 4 etdi. Yazaq Ə variantını. Deməli, Ə variantında 13 çıx, mötərizə daxilində 5x üstə gələk 11 bərabərdir 6x. Mötərizəni açaq, 13, 5x müsbətdə olacaq, çıx 5x, 11 müsbətdə olacaq, mənfi 11, bərabərdir 6x. 13-dən 11 çıxanda, baxın, müsbət 13 və mənfi 11. Cavab nedir? 2. Çıx 5x, bərabərdir 6x. Mənfi 5x-ı keçirdirəm qarşıya. Olacaq nə? Müsbət. Qarşıya keçəndə olacaq müsbət. 2 bərabərdir 5x ilə 6x-ın cəmi 11x. Bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdirsək, 11x bərabərdir 2, x də bərabərdir 2 bölək 11. Cavabımız 11-də 2 etdi. F variantını yazaq. Deməli, F variantında mötərizə daxilində 7x üstə gələk 1. Çıxaq mötərizə daxilində 6x üstə gələk 3. Bərabərdir 5. Mötərizələri açıram. 7x üstə gələk 1. Amma burada mənfi var. Onda 6x olacaq mənfi. 3 də olacaq mənfi. Bərabərdir 5. 7x və mənfi 6x oxşar hədlərdə islah edirəm. Müsbət 7 və mənfi 6 nə edircəm? 1. 1-i x-a vuranda x. Daha doğrusu, müsbət 1 ilə mənfi 3 nə edəcək? Mənfi 2 bərabərdir 5. X bərabərdir 5. Mənfi 2-ni qarşıya keçirdəndə olacaq müsbət 2. X də bərabərdir 5 ilə 2-nin cəmi 7. Sonuncu G variantında yazaq. Deməli, mötərizə daxilində 5x üstə gələk 2. Çıx, mötərizə daxilində 4x üstə gələk 7. Mötərizəni bağladım. Bərabərdir 8. Mötərizələri açıram. 5x üstə gələk 2. Düzdür. İkinci mötərizənin qarşısında mənfi var. Onda mötərizə daxilindəkilər əks işarəyində yazılır. 4x mənfi də olacaq, daha doğrusu müsbət də olacaq mənfi. 7 müsbət də olacaq mənfi. Bərabərdir 8. 5x ilə mənfi 4x oxşar hədlərdə islah edirəm. 5-dən çıxıram 4-dür. Cavab 1-dir. 1-i x-a vuranda x. Müsbət 2 və mənfi 7. Cavab mənfi 5. Bərabərdir 8. Yəni 2-dən 7 çıxanda mənfi 5. X bərabərdir. Mənfi 5-i qarşıya keçirsəm, olacaq müsbət 5. 8 də öz yerində qalıb. X bərabərdir. 8 ilə 5-in cəmi, yəni 13. Sonuncu tənliyimizin kökü, həlli 13 oldu. Bu birinci tapşırığımız. İndi keçək yazaq ikinci tapşırığımızı. Çalışma nömrə 2. Yazır ki, mötərizənin qarşısındakı işarəni nəzərə alaraq tənlikləri həll edin. A variantına baxaq. A variantındakı tənlik necədir? Mötərizə daxilində 13x, çıx 15. Mötərizəni bağladım, çıx. Mötərizə daxilində 9 üstə gələk 6x, mötərizəni bağladım. Bərabərdir, mənfi 3x. Mötərizələri açıram. Bu mötərizənin qarşısında heç nə yoxdur. Mötərizənin daxilindəki ifadə olduğu kimi qalır.
İkinci mötərizənin qarşısında mənfi olduğundan mötərizənin daxilindəkilər əks işarə ilə yazılacaq. 9 müsbətdir, olacaq mənfi. 6x müsbətdir, olacaq mənfi. Bərabərdir, mənfi 3x. Oxşar hədləri islah edirəm. Müsbət 13x və mənfi 6x. Birinin əmsalı 13, birinin əmsalı mənfi 6. 13-dən 6 çıxsam 7x. Mənfi 15 ilə mənfi 9-un da cəmi mənfi 24 edəcək. Bərabərdir mənfi 3x. İndi 7x qalsın öz yerində. Mənfi 3x-i qarşıya keçirdim. Olacaq əksi, müsbət 3x. Mənfi 24-ü də qarşıya keçirsəm, olacaq müsbət 24. 7x ilə 3x-in cəmi 10x bərabərdir 24. X bərabərdir 24 bölək 10. Yəni 2 tam 10'da 4. A variantının cevabı 2 tam 10'da 4 etdi. İndi B variantını yazaq. Deməli, B variantında tənlik necədir? 12 çıx, mötərizə daxilində 4x çıx 18 bərabərdir. Mötərizə daxilində 36 üstə gələk 4x mötərizəni bağladım. Üstə gələk 18 çıx 6x. Mötərizələri açıram. 12. Bu mötərizənin qarşısında mənfi olduğundan mötərizə daxilindəki hər bir hədd əks işarə ilə yazılacaq. 4x müsbətdir, olacaq mənfi. 18 mənfi də olacaq müsbət. Bərabərdir. Bu mötərizə olduğu kimi qalır. 36 üstə gələk 4x. İkinci mötərizənin qarşısında müsbət olduğundan olduğu kimi qalır. 18 çıxaq 6x. Yəni müsbət 1 var da. Burada 1-i nəyə vursaq? 1 edir. Özü edir. Amma 2-yə, 3-yə, 4-ə və s. hər hansı bir ədədə vursaydıq, vurub açacaqdıq. İndi sadələşdirək. Oxşar hədləri islah edək. Görürsünüz, burada mənfi 4x var. Müsbət 12 və müsbət 18 var. 12 ilə 18-in cəmi 30 edəcək. Bərabərdir. 4x-dan 6x çıxsam mənfi 2x, çünki biri 4-dür, biri mənfi 6-dır əmsal. 4-dən 6 çıxanda mənfi 2. 36 ilə də 18-in cəmi edəcək müsbət 54. İndi məçhulları, məlumları bir tərəfə yığaq. Mənfi 2x qalsın öz yerində. Mənfi 4x-i sağa keçirdək. Olsun müsbət 4x. 30 qalsın öz yerində. 54-ü qarşıya keçirdək. Olsun mənfi 54. Deməli, 30-dan 54 çıxsam, modulu böyüyün işarəsi mənfi olduğundan işarəmiz mənfi olacaq. 54-dən 30 çıxırıq, 24 bərabərdir. Müsbət 4 və mənfi 2. Cavab 2-dir, 2x. X də bərabərdir, mənfi 24 bölək 2. Mənfini müsbətə böləndə, mənfi 24 2-yə böləndə, 12 cavabımız mənfi 12 etdi. C variantını yazaq. Deməli, C variantında 1 tam 10'da 6 çıx, mötərizə daxilində x çıxaq, 2 tam 10'da 8, mötərizəni bağladım. Bərabərdir, mötərizə daxilində 0 tam 10'da 2x, üstə gələk 1 tam 10'da 5, mötərizəni bağladım, çıx, 0 tam 10'da 7. Mötərizələri açıram. 1 tam 10'da 6. Mötərizə qarşısında mənfi var. Onda x müsbət də olacaq mənfi. 2 tam 10'da 8 mənfi də olacaq müsbət. Bərabərdir. Bu da olduğu kimi qalır. Çünki heç nə yoxdur qabağında. Çıx 0 tam 10'da 7. Oxşar hədləri islah edirəm. 1 tam 10'da 6 ilə 1 tam 10'da 6 ilə 2 tam 10'da 8'in cəmi edəcək 4 tam 10'da 4 və mənfi x bərabərdir 0 tam 10'da 2x, 1 tam 10'da 5'dən 0 tam 10'da 7'ni çıxıram. Çünki 1 tam 10'da 5 müsbətdir, 0 tam 10'da 7 mənfidir. Cavab nə edəcək? Müsbət 0 tam 10'da 8. Gəlin belə edək. 0 tam 10'da 2x sağdadır, olduğu yerində qalsın. Mənfi x-i da sağa keçirdək. Olsun müsbət x.
4 tam onda 4. Qalsın öz yerində 0 tam onda 8-i qarşıya keçirdək olsun mənfi 0 tam onda 8. 4 tam onda 4-dən 0 tam onda 8 çıxdıqda cavab 3 tam onda 6 edəcək. 0 tam onda 2 x-la burada 1 ilə 1x-in cəmi 0 tam onda 2-nin üzərinə 1 gələndə 1 tam onda 2 x. X bərabərdir 3 tam onda 6 bölək 1 tam onda 2 36-nı 12-yə böləndə 3 etdi. Deməli, x-in qiyməti nə oldu? 3 oldu. C variantında cavab 3-dür. Lövhəni təmizləyib C variantını yazaq. Deməli, C variantındakı tənlik necədir? Deməli, 5 vuraq. Mötərizi daxilində 5x çıxaq 1. Mötərizini bağladım. Çıx 2 tam onda 7x üstə gələk 0 tam onda 2x bərabərdir 6 tam onda 5 çıxaq 0 tam onda 5x. Vurub açacağım mötərizəni. 5-i 5x-a vururam. İşarə müsbət 25x. 5-i mənfi 1-ə vururam. İşarə mənfi 5. Ardından çıx 2 tam onda 7x. Üstə gələk 0 tam onda 2x bərabərdir 6 tam onda 5 çıx 0 tam onda 5x. İndi buradan sol tərəfdən oxşar hədləri islah edək. Əvvəlcə 25x və müsbət 0 tam onda 2x. 25 ilə 0 tam onda 2-nin cəmi 25 tam onda 2 edəcək, vuraq x. A, burada bir dəqiqə, mənfi 27x də var, bunu unutdum. Baxın, 25-dən 27 çıxanda cavab nə edir? Nəyə görə çıxıram? Çünki 27 mənfidir. 25-dən 27 çıxanda cavab mənfi 2 eləyir. Mənfi 2 eləyir. Mənfi 2x ilə də 0 tam onda 2x-in cəmi, yəni mənfi 2-nin üzərinə 0 tam onda 2 gələndə cavab mənfi eləyəcək. Çünki modulu böyüyün işarəsi mənfidir. 2-dən 0 tam onda 2 çıxanda 1 tam onda 8. Aha, mənfi 1 tam onda 8x. İndi burada mənfi 5 var. Mənfi 5 bərabərdir. 6 tam onda 5 çıx, 0 tam onda 5x. İndi buradan belə edək. Mənfi 1 tam onda 8x düzdür. Mənfi 0 tam onda 5-i qarşıya keçirsəm olacaq əksi. Müsbət 0 tam onda 5x. 6 tam onda 5 qalır öz yerində. Mənfi 5-i qarşıya keçirdirəm. Olur müsbət 5. Sonra. Deməli, mənfi 1 tam onda 8 və müsbət 0 tam onda 5 düzdür. Modulu böyük hansıdır? Mənfi. Düzü, mənfinin modulu böyüdü. Onda işarə mənfi olacaq. 1 tam onda 8-dən 0 tam onda 5 çıxanda 1 tam onda 3 x edəcək. Bərabərdir. 6 tam onda 5 ilə 5-in cəmi 11 tam onda 5 edəcək. X da bərabərdir. Müsbəti mənfiyə böləndə cavab mənfidir. Cavab mənfidir. Bu C variantıdır da. Hə, cavab mənfi etdi. 11 tam onda 5-i 1 tam onda 3-ə bölmək, tam bölmək olmur. Bir də baxım görüm burada nəyi mexaniki olaraq səhv etdim. Deməli, əvvəlcə misal görüm düz yazmışam. 5 vuraq, 5x çıx 1, çıx 2 tam onda 7x, üstə 0 tam onda 2x bərabərdir. 6 tam onda 5 çıx 0 tam onda 5. Aha, misal düz yazmışam. Bir də baxım. Hə, düzdür. İndi, hə, bilsiz nəyi səhv eləmişəm, bildim. Burada mən bayaq 25-dən 27 çıxdım, amma 27 çıxmamalıydım. Axı, 2 tam onda 5 çıxmalıydım, düzdür. Onda mən bunu səhv eləmişəm. Üzürlü hesab eləyin, bunları təmizləyim onda mən. Bunları gəlin təmizləyim. Deməli, baxın, belə də. Mənfi 0 tam 10, belə deyək də, birinin əmsalı 25-dir. Birinin əmsalı mənfi 2 tam onda 7-dir. Birinin əmsalı müsbət 0 tam onda 2-dir. Bu ifadənin qiymətini tapaq. Deməli, 25-dən 2 tam onda 7 çıxsam,
25'dən 2 tam onda 7 çıxsam, cavab 22 tam onda 3 edəcək. 22 tam onda 3'ün üzərinə 0 tam onda 2 gəlsəm, cavab 22 tam onda 5 edəcək. Deməli, bu nə etdi? 22 tam onda 5, amma x. Aşağını silək və tənliyimizi həll edək. Deməli, 22 tam onda 5x qalsın öz yerində. Mənfi 0 tam onda 5x'ı sola keçirdək olsun. Əksi, müsbət 0 tam onda 5x. 6 tam onda 5 qalsın öz yerində. Mənfi 5'i qarşıya keçirdirəm. Olur müsbət 5. 22 tam onda 5'in üzərinə 0 tam onda 5 gəldikdə cavab edəcək. Deməli, 23 vuraq x bərabərdir. 6 tam onda 5 ile 5'in cəmi 11 tam onda 5 edəcək. 11 tam onda 5'i də 23'ə bölsəm, cavab 0 tam. Deməli, 100'ün içində, bircə dəqiqə 5'ə vursam, 100 üstə gələ 15, 115. Aha, cavabımız 0 tam onda 5 etdi. Belə, bu C variantı indi sonuncu D variantını da yazaq. Lövhəni təmizləyim əvvəlcə. Və keçək sonuncu D variantının izahına. Deməli, əvvəlcə gəlin D variantını olduğu kimi yazaq. D variantı. Deməli, nə yazır? Baxın, bu misalı, bu tənliyi necə varsa elə də yazacağım bura. Mötərizə daxilində 0 tam onda 5x üstə gələk 1 tam onda 2 mötərizəni bağladım. Çıx, mötərizə daxilində 3 tam onda 6x çıx, 4 tam onda 5 mötərizəni bağladım. Bərabərdir, ardını aşağıdan yazacağım. Mötərizə daxilində 4 tam onda 8x çıx, 0 tam onda 3 mötərizəni bağladım. Üstə gələk, mötərizə daxilində 10 tam onda 5x üstə gələk, 0 tam onda 6. Mötərizələri açıram. Bu mötərizənin qarşısında yəni bir ədədə vurulmuyub, bir mənfi yazılmayıb, onda necə varsa elə də qalır. 0 tam onda 5x, üstə gələk 1 tam onda 2. Amma ikinci mötərizənin qarşısında mənfi var. Onda hamısı əks işarə ilə yazılır. 3 tam onda 6x olacaq, mənfi 3 tam onda 6x. Mənfi 4 tam onda 5 olacaq, müsbət 4 tam onda 5. Bərabərdir. İndi sağ tərəfdən də mötərizələri açaq. Yenə bu daxildəki necə varsa elə də qalır. 4 tam onda 8x çıx, 0 tam onda 3. Sonra bu birinin qabağında da müsbətdir. Sadəcə müsbətdir. Yəni bir var da, biri buna vurduqda elə bunun özü eləyəcək. Üstə gələk 10 tam onda 5x, üstə gələk 0 tam onda 6. İndi oxşar hədlərə baxaq. 0 tam onda 5x və mənfi 3 tam onda 6x. Biri 0 tam onda 5'dir, əmsal. Biri mənfi 3 tam onda 6'dır. 0'dan, 0 tam onda 5'dən 3 tam onda 6 çıxanda cavab mənfi edəcək. Nə edir? 3 tam onda 6'dan 0 tam onda 5 çıxırıq. Cavab 3 tam onda 1 edir. Sonra 1 tam onda 2, müsbət 1 tam onda 2 və müsbət 4 tam onda 5. Cəm edəcək müsbət 5 tam onda 7. Bərabərdir. İndi bu biri tərəfdən. 4 tam onda 8x və 10 tam onda 5x. İkisi də müsbətdir. 4 tam onda 8 ilə 10 tam onda 5'in cəmi 15 tam onda 3 amma x edəcək. Mənfi 0 tam onda 3 və müsbət 0 tam onda 6. Düzdür, fərqin tapıram da 0 tam onda 6'dan 0 tam onda 3 çıxıram. Elə cavab 0 tam onda 3 edir. Modulu böyük müsbət olduğundan işarəmiz müsbət olacaq. İndi, bu 15 tam onda 3x və mənfi 3 tam onda 1x. Düzdür. Gəlin sağa keçirdək ki, bunu çünki sağa keçirdəndə müsbət olacaq. Yəni, x-in əmsalı müsbət olsun. Ya, fərqi yoxdur, ya, sol da keçirə bilərsiniz. Eyni cavab alınacaq onsuz da. Rahat olsun deyə deyirəm sadəcə. 15 tam onda 3x sağdadır. Mənfi 3 tam onda 1x-i sağa keçirsəm olacaq əksi müsbət 3 tam onda 1x. Sonra 5 tam onda 7 soldadır. 0 tam onda 3-ü sola keçirdirəm, olur əksi mənfi 0 tam onda 3. Deməli, 5 tam onda 7-dən 0 tam onda 3 çıxdıqda cavab 5 tam onda 4 edəcək.
Bərabərdir. Deməli, 15 tam onda 3 ilə 3 tam onda 1-in cəmi 18 tam onda 4 x edəcək. Deməli, x bərabərdir 18 tam onda 4 bölək 5 tam onda 4 düzdür. Kəsrin hər tərəfini, daha doğrusu kəsrin sürət və məxrəcini gəlin ona vuraq. O zaman x bərabərdir 184 bölək 54 olacaq. Deməli, 184-ü 4-ə bölmək olur, düzdür. Cavab deməli, 4 dəfə 6 dəfə 46. 54-ü, amma 4-ü yox, tam bölmək olmur. 2-yə ixtisar aparaq onda. 54-ü 2-yə böldükdə 27. 184-ü 2-yə böldükdə isə 92 edəcək. X da bərabərdir. Bircə dəqiqə. Deməli, 27-ni 3-ə vuranda 81 edir. Onda 3 tam 27-də 92-dən də 81 çıxsam 11 edəcək. Deməli, x bərabərdir 3 tam 27-də 11. Belə, bu da ikinci tapşırıq. Lövhəni təmizləyək və üçüncü tapşırıqla davam edək. Çalışma nömrə 3. Tənlikləri həll edin, deyir. Aha, həll edək. A variantına baxıram. Deməli, A variantında deyir ki, 5 vuraq. Mötərizə daxilində x çıxaq 3. Mötərizəni bağladım. Çıx. 2 vuraq. Mötərizə daxilində x çıxaq 7. Üstə gələk 7 vuraq. Mötərizə daxilində 2x üstə gələk 6. Bərabərdir 7. Vurub açıram. 5-i x-a vursam, 5x. 5-i mənfi 3-ə vursam, mənfi 15. Mənfi 2-ni x-a vursam, mənfi 2x. Mənfi 2-ni mənfi 7-yə vurduqda 2 mənfinin hasili müsbət 14. 7-ni 2 x-a vururam, 7-ni 2-yə vururam, 14. X-a vururam, x. 7-ni 6-ya vursam, 42. Bərabərdir 7. Oxşar hədlər 5x, mənfi 2x və 14x. Əmsallar 5, mənfi 2 və 14. 5-dən 2 çıxsam 3, 3-ün üzərinə 14 gəldikdə 17. Düzdür. İndi ədədlərə baxıram. Mənfi 15, müsbət 14. Nə edir mənfi 1? Mənfi 1 ilə 42-nin cəmi edəcək 41. Bərabərdir 7. 17x bərabərdir 7 qalır burada. 41-i qarşıya keçirdirəm, olur mənfi 41. 17x bərabərdir. 7-dən 41 çıxanda cavab mənfi edəcək və 41-dən 7 çıxdıqda cavab 34 edir. X da bərabərdir mənfi 34 bölək 17. Mənfini müsbətə böləndə mənfi 34-ü 17-yə böləndə 2. Deməli, cavabımız nə etdi? Mənfi 2 etdi. İndi lövhəni təmizləyib keçək. Bir dəqiqə, bu A variantı, mən deyib 5 yazmışam burada. Bu A variantı, hə, indi B variantını yazaq. Hə, bunun qabağında, belə deyim də, mötərizənin qabağında 5 var. Yəni, misala, tənliyi birinci başlayanda 5 yazmışam. Yəqin orada 5 deyib, A variantı əvəzinə 5 yazmışam. Nəysə, B variantı. Deməli, 11 vuraq, mötərizə daxilində y çıxaq 4, mötərizəni bağladım. Üstə gələk 10 vuraq, mötərizə daxilində 5 çıxaq 3, y mötərizəni bağladım. Çıx 3 vuraq, mötərizə daxilində 4 çıxaq 3, y bərabərdir mənfi 6. Yenə vurub açıram, 11-i y-ə vururam, 11, y. 11-i mənfi 4-ə vururam, mənfi 44. 10-u 5-ə vururam, 50. 10-u mənfi 3 y-ə vururam, mənfi 30 y. Mənfi 3-ü 4-ə vururam, mənfi 12. Mənfi 3-ü mənfi 3 y-ə vururam, müsbət 9 y. Bərabərdir, mənfi 6. Deməli, 11 y, mənfi 30 y və 9 y oxşar hədlərdir. Müsbət 11 ilə müsbət 9-un cəmi 20, 20 və mənfi 30, yəni 20-dən 30 çıxanda mənfi 10 vuraq y. Sonra,
Mənfi 44, 50 və mənfi 12. Düzdür. Bunların cəmini tapacağım. Daha sonra da keçirdəcəm qarşı tərəfə. Tapaq. Mənfi 44 ilə mənfi 12-nin cəmi. 2 mənfinin cəmi mənfidir. 44-ün üzərinə 12 gəldikdə 56. Mənfi 56 və müsbət 50. Yəni 50 çıxaq 56. Nə edəcək? Mənfi 6 bərabərdir. Mənfi 6. Mənfi 10 vuraq y bərabərdir. Mənfi 6 qalır burada. Bu biri mənfi 6-nı da qarşıya keçirdirəm. Olur müsbət 6. Mənfi 10 vuraq y bərabərdir. Mənfi 6 ilə müsbət 6-nın cəmi 0. Y də bərabərdir. 0 bölək, mənfi 10. 0-ı mənfi 10-a böldükdə cavab 0 edir. Deməli, tənliyimizin həlli 0-a bərabərdir. İndi C variantını yazaq. Deməli, C variantında 5 vur mötərizi daxilində 8Z çıx 1 mötərizəni bağladım. Çıx 7 uraq mötərizə daxilində 4Z üstə gələk 1 mötərizəni bağladım. Üstə gəl 8 vur mötərizə daxilində 7 çıx 4Z mötərizəni bağladım. Bərabərdir 9. Yenə vurub açıram. 5-i vururam 8Z də. 5 vur 8 40 vur Z. 5-i vururam mənfi 1-ə. Mənfi 5. Mənfi 7-ni 400-ə də vururam. Mənfi 7 vur 4, 28 vur Z. Mənfi 7-ni 1-ə vuranda, mənfi 7. 8-i 7-yə vuranda, 56. 8-i mənfi 400-ə də vuranda, mənfi 8 vur 4, 32 vur Z. Bərabərdir 9. Deməli, 40Z, mənfi 28Z, mənfi 32Z. Oxşar hədlərdir, düzdür. Əvvəlcə, mənfi 28 ilə mənfi 32-yə baxaq. 2 mənfinin cəmi mənfi. 28 ilə 32-nin cəmi 60, düzdür. Mənfi 60, müsbət 40. Yəni, mənfi 60-un üzərində 40 gəlirəm. 1 mənfi, 1 müsbətdir. Fərqi 20, 60-dan 40 çıxanda 20, amma modulu böyüyün işarəsi mənfi olduğundan mənfi 20Z. Sonra, mənfi 5, mənfi 7. Nə edəcək? Mənfi 12. 56, müsbət 56, mənfi 12. Cəmi edəcək müsbət 44, bərabərdir 9. Mənfi 20Z, bərabərdir 9 qalır burada. 44-ü qarşıya keçirdirəm, olur mənfi 44. Mənfi 20Z, bərabərdir 9-dan da 44 çıxdıqda mənfi edəcək cavab və 35, mənfi 35. Z bərabərdir. Mənfi 35 bölək, mənfi 20. Mənfini mənfiyə böləndə cavab müsbət edəcək. 35-i 20-yə bölsəm, 35-in içində 20 bir dəfə, deməli, 150-nin içində, yox, bir dəqiqə, 35-in içində 20 bir dəfə edir, düzdür. Aha, bir tam, 34-ün içində 17 dəfə. Deməli, 17 tam 10'da 5. 1 tam %75. Cavabımız 1 tam %75 etdi. Belə, bu da C variantı. İndi keçək C variantına. Lövhəni təmizləyim əvvəl. Deməli, C variantında yazır ki, 10 vur, mötərizə daxilində 3x, çıx 2, mötərizəni bağladım. Çıx 3 vuraq, mötərizə daxilində 5x, üstə gələk 2, mötərizəni bağladım. Üstə gələk 5 vuraq, mötərizə daxilində 11 çıxaq, 4x, mötərizəni bağladım. Bərabərdir 25, vurub açıram. 10-u 3-ə vuranda 30 vur x. 10-u mənfi 2-yə vuranda mənfi 20, mənfi 3-ü 5x-a vursam mənfi 15x, mənfi 3-ü 2-yə vuranda mənfi 6, 5-i 11-ə vursam müsbət 55, 5-i mənfi 4x-a vursam mənfi 20x bərabərdir nə 25.
Deməli 30x mənfi 15x mənfi 20x. 30'dan 15 çıxanda 15x eləcə, düzdür. 30x'dan 15x çıxanda 15x eləcə. 15x və mənfi 20x. Müsbət 15, mənfi 20. Cavab nedir? Mənfi 5. X düzdür. Mənfi 20, mənfi 6. Edəcək mənfi 26. Mənfi 26'nın üzərinə 55 gəlsəm, ya da belə yazaq. Mənfi 26 üstə gələk. 55 bərabərdir 25'ə. Mənfi 5x bərabərdir 25 qalır öz yerində. Mənfi 26'nı qarşıya keçirdirəm, olur müsbət 26. 55'i qarşıya keçirdirəm, olur mənfi 55. Mənfi 5x bərabərdir 25 ilə 26'nın cəmi 51 çıxaq 55. Mənfi 5x bərabərdir 51'dən 55 çıxanda mənfi 4. X da bərabərdir mənfi 4'ü 5, mənfi 5'ə bölürəm. Mənfini mənfiyə böldükdə müsbət 4'ü 5'ə böləndə 0,8. Deməli cavabımız 0,8 etdi. Bu da üçüncü tapşırıq. Lövhəni təmizləyib bu səhifənin sonuncu, dördüncü tapşırığı ilə dərsimizə davam edək. Deməli, çalışma nömrə 4-də baxıram. Çalışma nömrə 4-də yazır ki, verilmiş bərabərliklərin bir dəyişənli xətti tənlik olduğunu müəyyən edin və kökünü tapın. A variantına baxıram. A variantında deməli 11 bölək 7 bərabərdir 2 çıx x bölək 5. Baxın, mən istəyirəm ki, burada məxrəc olmasın. Təbii ki, götürüb məxrəc olmaması üçün 11 bərabərdir 2 çıx x yaza bilmərəm. Yəni, öz başına götürüb məxrəcləri ata bilmərəm ki. Bunun üçün tənliyin hər tərəfini öyrənmişik axı, bayaqları öyrəndik. Tənliyin hər iki tərəfinin üzərinə ədəd əlavə edib çıxmaq da olar. Sıfırdan fərqli hər hansı bir ədədə vurub bölmək də olar. Bunun üçün gəlin tənliyin hər iki tərəfini elə bir ədədə vuraq ki, o ədəd 7 ilə də ixtisar geçsin, məxrəcdə 1 qalsın, 5 ilə də ixtisar geçsin, məxrəcdə 1 qalsın. Bunun üçün 7 və 5-ə tam bölünən ədəddən istifadə edəcəm. Bu da ən kiçiyini götürək. Hansı olacaq? 7 və 5-in əkobu nədir? 35. Aha, o zaman gəlin tənliyin hər iki tərəfini 35-ə vuraq. Mən tənliyin hər iki tərəfini eyni bir ədədə vurdum. Nəsə dəyişdi? Yox. Tənliyimizin kökü olduğu kimi qalacaq. 7 və 35. 7-yə ixtisar gedir. 7-ni 7-yə böləndə 1. 35-i 7-yə böləndə 5. 5 və 35. 5-yə ixtisar gedir. 5-i 5-ə böləndə 1. 35-i 5-ə böləndə 7. Nə qaldı burada? 5 vuraq 11 bərabərdir. Sağda 2 çıxaq x vuraq 7. 5-i 11-ə vursam 55 bərabərdir. 7-ni 2-yə vururam 14. 7-ni mənfi x-ə vururam mənfi 7x. Və bərabərliyin sağ tərəfində mənfi 7x qalsın. Sol tərəfində 55. 14-ü də keçirdək bura. Olsun mənfi 54. Üzr istəyirəm mənfi 14. Deməli 55-dən 14 çıxsam 41 bərabərdir mənfi 7x. X bərabərdir 41 bölək mənfi 7. Müsbəti mənfiyə böləndə cavab mənfi. 41-in içində 7. Deməli 5 dəfə. 5-i 7-yə vuranda 35, 41-dən 35 çıxanda 6. Deməli cavabımız mənfi 5 tam, 7 də 6 etdi. B variantını yazaq. Deməli B variantında. Yazır ki, 3x bölək 5 bərabərdir 6 plus x bölək 3. Hər iki tərəfi 5 və 3-ə tam bölünən ədədə 15-ə vuraq. Deməli 15 ilə 5, 5-ə ixtisar gedir. Burada 1, burada 3 qalır. 3 ilə 15, 3-ə ixtisar gedir. Burada 1, burada 5 qaldı. 3-ü 3x-ə vursam 9x bərabərdir 6 plus x vuraq 5. Deməli 9x bərabərdir. 5-i 6-ya vuranda 30, 5-i x-ə vursam 5x. Deməli
5x'i karşıya keçirdi. 9x kalsın burada. 5x karşıya keçende olacak. Eksi mənfi 5x. 30 da kalır öz yerinde. 9x'dan 5x çıxanda 4x beraberdir 30. X da beraberdir 30'u bölürəm 4'e. 30'un içinde 4, 7 dəfə, 20'nin içinde 5 dəfə. Cevabımız 7 tam, onda 5 etdi. C variantını yazaq. Deməli, C variantında x plus 3. Üstə gələk. X, üzr istəyirəm, plus 3 oxudum. X bölək 3, üstə gələ x bölək 5, bərabərdir 8. Baxın, burada elə bir ədədə vurmalıyıq ki, 3'e də 15'e vuraq da onda. Hər iki tərəfi 15'e vuraq. Baxın, bu mötərizədə yazmalıyıq. Mötərizədə sol tərəf nədir? X böl 3, üstə x böl 5. Düzdür. Sol tərəfi bütövlükdə 15'e vurdum. Sağ tərəfi də 15'e vururam. İndi vurub açanda 15'i vururam x bölək 3'ə. Üzərinə gəlirəm. 15'i vururam x bölək 5'ə. Bərabərdir. 8'i de 15'e vurduq da 120. 15 ile 3, 3'e ixtisar gedir. 3'ü 3'e bölürəm 1, 15'i 3'e bölürəm 5. 15 ile 5, 5'e ixtisar gedir. 5'i 5'e böləndə 1, 15'i 5'e böləndə 3. 5 vuraq x, 5x. Üstə gələk 3 vuraq x, 3x. Bərabərdir 120. 5x ile 3x'in cəmi 8x. Bərabərdir 120. X da bərabərdir 120'ni 8'ə böldükdə cevabımız nə etdi? 15 etdik. Keçək sonuncu C variantının izahına. Deməli, C variantında yenə y böl 3, üstə gələk y böl 4, bərabərdir 14. Hər iki tərəfi nəyə böləcəm? 3 ilə 4-ü nə kubuna vuracam, daha doğrusu 12-yə vuracam. Düzdür. Aha, hər iki tərəfi 12-yə vururam. Vurub açanda 12 vuraq y bölək 3, üstə gələk 12 vuraq y bölək 4, bərabərdir. Deməli, 14-ü 12-yə vurduqda cavab 160. Əslində beləcə də saxlayaq. 14 vuraq 12. 3 ilə 12-ni 3-ə ixtisar aparsam 1 burada, 4 burada qalır. 12 ilə 4-ü 4-ə ixtisar aparsam 1 burada, 3 burada qalır. 4 vuraq y, 4 y üstə gələk. 3 vuraq y, 3 y bərabərdir 14 vuraq 12. 4 y ilə 3 y-in cəmi 7 y bərabərdir 14 vuraq 12. Hər tərəfi 7-yə bölürəm. 7y-i 7-yə böləndə y, 14 vur 12-ni 7-yə bölsəm 14 ilə 7, 7-yə ixtisar gedəcək, 1 burada, 2 burada qalacaq, y bərabərdir 2 vur 12, yəni 24. Deməli, C variantında y-in qiymətini 24 aldıq. Belə, ümumilikdə bir dəyişənli xətti tənlik mövzusunun izahı və mövzuya aid olan bu səhifədəki, yəni 109-cu səhifədəki tapşırıqlarımızın izahları oldu. Bu qədər hələlik.